Sosyal şebekelerde gışkıranlar, online valuta mügabilinde birbiriyle yarışanlar, haktime şoya. Ha yap. Çünde gelsin memleme. Okta yazacağım da okta dedim yazacağım ne olur. Ve hatta tekrar edenler. Karşıma be. Karşıma be. Angırma olmamıştım. Karşıma be. Angırma. Ben şimdi nasıl saksam. Teessüf ki sosyal şebekelerin yerli kontenti arasında menfi personajlar da var. Bu ise izleyicilere tesirsiz ötüşmür. TikTok, Instagram, YouTube ve bu kimi diğer online platformalarda yayımlanan kontentin hem maraqlı, hem de zərərli təsirləri ola bilər. İzlədiyimiz kontent arasında isə seçimi elə özümüz eləyirik. Bəs izləyicilər daha çox hansı kontentə üstünlük verirlər və qarşılarına zərərli hesab etdikləri kontent çıxdığı zaman necə reaksiya verirlər? Bloka atıram, yəni maraqlı deyil, maraqsızdır belə. Ona onu etiketləyirəm çox. Belə çox işlətmirəm TikTok-u, çünki ziyanı çoxdur, yəni. Əsasən idman, maşına ait videolar, yəni bu tip videolar daha çox baxıram. Aqressiyalı videolar qabağıma çıxanda çox vaxtı ya keçirəm üstündən ya da ki şikayət edirəm ki, yəni uşaqlar da buna baxa bilər. Burada millət baxır, bizim gənclərimiz baxır, gələcəklərimiz baxır, tərbiyəsinə, əxlaqına mənfi formalaşmalar gedir, aqressiyalar yaranır. Kontent yaradıcıları bildirir ki, hər bir cəmiyyətdə negatif kontentin olması normaldır. İnsan psixikasına zərərli təsir göstərən paylaşımların seçimində isə izləyicilər özləri diqqətli olmalıdır. Amma medalın digər üzü də var. Negatif məzmun yaradan insanlar çox vaxtı bunun məsuliyyətini əsasən ki dərk etmirlər və bu cür məzmunların yaradılması, negatif məzmunların yaradılması həm intellektual tərəfdən də insanların intellektual səviyyəsini də aşağı salır və ümumi mədəni maarifçilik səviyyələrini də əsasən ki aşağı salır. Müəyyən filtrlərdən keçirmək lazımdır ki, hansı məzmunlar mənim qarşıma çıxsın, hansı məzmunlar qarşıma çıxmasın. Hətta bəzən bəzi məzmun, yəni qıcıqlandırıcı və negatif məzmun yaradan insan onları belə bloklamaq, qara listə salmaq və s. lazımdır ki, qarşınıza çıxmasın. Əsas nəzərə alınmalı faktor isə insan psixikasıdır. Psixoloqların fikrincə paylaşılan zərərli kontentdən daha çox yeniyetmələr əziyyət çəkir, həm də özlərinin də xəbəri olmadan. Yeniyetməlik dövründə insanlar qarşısında olan məlumatların onlar üçün nə qədər xeyirli və zərərli olduğunu tam olaraq anlaya bilmir. Çünki bu daha çox bir emosional bir dövrdür. Və yəqin ki, hər birimiz şahidi oluruq ki, bu dövrdə bu yaşda olan insanlar üçün, yeniyetmələr üçün oradakı videoların və yaxud da ki, mənfi təbliğatların rolu daha böyük olur və onlar bundan daha çox təsirlənir. Ətrafa və özümüzə münasibətimiz öz mövqeyimizdən və seçimlərimizdən qaynaqlanır. Qarşımıza çıxan kontent arasında maarifləndirici paylaşımlar da olur. Bir sözlə stres yaşamamaq üçün izləyəcəyimiz kontenti özümüz seçməliyik. Rauf Məmmədov, Emin Tağıyev, Fərid Ələkbərov, Teleseher.